Yeni il yaxınlaşır, bəzi bürclər üçün düşüncə, potensial dəyişikliklər və çətin qərarların vaxtından xəbər verir. Mistika TV xarici mediaya istinadən xəbər verir ki, astroloji baxımdan 2024-cü il xüsusilə buğa, xərçəng və dolça üçün əlamətdar olacaq. Onlar özlərini yolun ayrıcında tapa bilərlər və bu introspektiv səyahət həyatda və sevgidə həqiqətən axtardıqlarının dərindən dərk edilməsinə səbəb olacaq. Buğa 2024-cü il özünü göstərmə və potensial dəyişikliklər dövrü olacaq, xüsusən də uzun müddətli münasibətlər sahəsində. Ortaklığınızın gələcəyi ilə bağlı bir müddətdir gözləntilərinizi doğrultmayan bir qərar verəcəksiniz. Partnyorunuzla problemin həlli ilə bağlı ciddi söhbətlər əsas ola bilər. Özünüzü yolun ayrıcında tapacaqsınız. Söhbət ya həll yollarının tapılmasına və qarşılıqlı anlaşmanın bərpasına ya da münasibətlərin pozulmasına gətirib çıxaracaq. Hər halda nəhayət ağrı verən hər şeyi ifadə etdiyiniz zaman rahatlıq və aydınlıq hiss edəcəksiniz. Həyatın bu mərhələsi şüurlu dəyişiklik istəyi ilə qeyd olunacaq. Səyahət, təhsil və ya iş dəyişikliyi olsun, yeni üfüqləri araşdırmaq istədiyinizi görə bilərsiniz. Xərçəng Etibarlı münasibət axtarırsınız. Yaxınlıq və təhlükəsizlik hissi azalmağa başlayanda siz çox vaxt çətin seçim qarşısında qalırsınız. Münasibəti seçin, yoxsa azadlığı. Gələn il mühüm qərarlar verə bilər. Yeni şeyləri heç sevmirsiniz, buna görə də əlaqələr sizə həzz verməyi dayandırsa belə tərəfdaşınızla əlaqənizi saxlayırsınız. Bununla belə azadlığı seçmək qərarı həm də azadlıq hissi gətirə bilər. Partnyorunuza münasibətinizi xilas etmək üçün bütün səylərinizi tükətdiyinizi, lakin uğursuzluğa düçar olduğunuzu bildirməlisiniz. Gələn il özünüzü bu vəziyyətdə görsəniz, növbəti addımlarınızı nəzərdən keçirmək üçün vaxt ayırın. İntuisiyanıza güvənməklə özünüzə uyğun qərarlar verəcəksiniz. Tipik olaraq, instinktiniz özünüzü narahat hiss etdiyiniz zaman geri çəkilməkdir. Bu özünü qoruma xüsusiyyəti xüsusilə çətin anlarda faydalı ola bilər. Dolça Gələn il sabitlik və təhlükəsizlik, xüsusən də peşəkar və maliyyə sahəsində prioritetlər ilə olacaq. Əgər partnyorunuz bu fokusla rezonans doğurmasa, əlaqələr ayrılığa səbəb ola biləcək problemlərlə üzləşə bilər. Münasibətlərdə kifayət qədər pragmatik ola bilərsiniz, yəni ayrılma zəruri hesab edilərsə, bunu tez və effektiv şəkildə edəcəksiniz. Həyatın bu mərhələsində hədəflərinizə çatmaq üçün yolunuz böyük əhəmiyyət kəsb edəcək, siz istəklərinizi dəstəkləməyən hər hansı maneələri aradan qaldırmağa təşviq edəcək. Bəziləri uzun müddətli münasibətlərin qəfil sonunu sərt hesab etsələr də, dolçalar tez-tez düzəltməyə üstünlük verirlər. Onlar üçün uzun müddət emosional həyəcan və fikirləşmədən qaçmaq vacibdir.